YouTube kanalımıza abone olun. Bakıda və Abşeron yarımadasında havanın sabah dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 10-14. Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq.